kadar malumat veririm. 16 komanda məntəqəsi məhv edildi. 196 tank məhv edildi. 38 BM-21, 1 Uragan, 10 özü yeriyen artilleriya qurğusu. Onlardan 8-i Akasiya, 2-si Gvazdika. 36 piyadaların döyüş maşını. 24 artilleriya bataryası. 2 REM veya hava hücumuna karşı müdafiye vasitesi. 2 S-300 kompleksinin bırakıcı kurgusu. 25 ASA Zenit raket kompleksi. 2 KUB Zenit raket kompleksi. 4 Repellent radyotehniki maniye vasitesi. 136 top. 56 minatan. 1 TOS 1A sursatı, ot saçan sursattı. 2 radyolokasiya stansiyası, 1 kalçuga anteni. Ganimet kimi götürülmüş hərbi texnika aşağıdakı kimidir. 18 tank, 4 top, 22 piyadaların döyüş maşını, 12 minatan, 4 uaz maşını, 1 ekskavator, 27 igla kompleksi, 1 zil maşını, 9 gaz maşını. Onu da bildirmeliyim ki, düşmənin əlində bir dənə də olsun Azərbaycan silahlı qüvvələrinə məhsus olan hərbi texnika yoxdur. Düşmən öz xalqına nağıllar danışır, yalan danışır, faktları saxtalaşdırır, öz xalqını aldatmaq istəyir, beynəlxalq aləmini aldatmaq istəyir ki, güya onlar hücuma keçirlər, onlar bizim bəzi mövqelərimizi geri alıblar, hamısı yalandır. Döyüşlərin obyektiv müşahidə mənzərəsi var və istənilən hərbi mütəxəssis görə bilər ki, bugün Azərbaycan ordusu döyüş meydanında qələbə əldə edib. Azərbaycan ordusu öz üstünlüyünü göstərir. Azərbaycan əskər və zabiti yüksək mənəvi psixoloji keyfiyyətlər göstərir, mənəvi ruh göstərir. Çünki biz öz torpağımızla vuruşuruq, öz torpaqlarımızı azad edirik. Ermənistanın işğalçı əskərləri işğalçılardır. Döyüş gedən torpaq onların torpağı deyil. Onlar mövqələri qoyub qaçırlar. Baxmayaraq ki, 30 il ərzində təmas xətti boyunca və bir neçə xət üzrə dərin eşelonlanmış müdafiə sistemi qurulub. Mühəndis istehkam qurğuları qurulub. Onları yarmaq, onları keçmək çox çətindir. Bəzi hallarda bəzi istehkamları keçmək üçün bizə bir neçə gün lazım olur. Eyni zamanda biz bütün işləri elə aparırıq ki, az itkilər verək. Ona görə bəzi hallarda müxtəlif istiqamətlər üzrə mövqələrimizdə möhkəmlənib, ondan sonra yeni əməliyyat üçün hazırlıq işləri də biz elə görürük ki, maksimum nəticə, minimum itki olsun. Bugün işğaldan azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Bugün Azərbaycan əskərləri bizim işğal edilmiş torpaqlarda ermənilərin qazdıqları səngərlərdə keşik çəkir. Onlar bizim yox, biz onların səngərlərində, biz onların postlarında, biz onların tanklarında. İndi o qənimət kimi götürülmüş hərbi texnikadan biz istifadə edirik. 18 tank, onların tankları onlara qarşı
indi dövüş meydanında vuruşur. Budur Azerbaycan ordusunun üstünlüğü. Bizim üstünlüğümüz bugün açık informasyon mekanında gösterilir. İnternette gösterilir. Nece dakik, serrast ateşleriyle düşmanın canlı teknikası mahvedilir. Düşman panikadadır. Düşman isterikaya kapılır. Düşman ülkenin rehberliği tamamıyla özünü itirmiş vaziyettedir. Müxtəlif ülkelerin devlet hükümet başçılarına müntezem olarak zəng edir. Dəfələrle, günde bir neçə dəfə yardım istəyir, imdad diləyir, yalvarır, onların ayağının altına yıxılır, özünü alçaldır ki gəlin bizi xilas edin. Onların xilasının yeganə yoludur ki torpaqlarımızdan çıxsınlar. Biz dəfələrlə bunu demişik. Öz xoşunuzla çıxın bizim torpaqlarımızdan. BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirin. Yoxsa peşman olacaqsınız. Hesab edirsiniz ki Azərbaycan bu vəziyyətlə barışacaq, barışmayacaq. Dəfələrlə demişəm. Hesab edirsiniz ki Azərbaycan xalqı bu təhqirlərlə barışacaq, barışmayacaq. Dəfələrlə demişəm. Amma bizim torpaqlarımızda oturub bizim müqəddəs torpağımızı zəhərləyib sonra da bizə qarşı iddia qaldırasan, görün qudurğanlığın dərəcəsinə baxın. Biz onları yerinə oturtduq. Biz onlara onların yerini göstərdik. Biz onları elə qovuruq ki onlar bu sprinti heç vaxt yaddan çıxarmayacaq. Bugün bütün cəbhə boyu döyüşlər gedir. Bütün istiqamətlər üzrə Azərbaycan mövqelərini möhkəmləndirir və biz işğalçını, təcavüzkarı sülhə məcbur edirik. Bu əməliyyatın əsas məqsədi də odur. Biz onlara göstərdik ki, döyüş meydanında da, beynəlxalq müstəvidə də, siyasi meydanlarda da biz qalib gəlirik. Onlar bizim gücümüzü gördülər, bizim iradəmizi gördülər. Onlar gördülər ki, dünyada heç bir qüvvə bizi haqq yolumuzdan döndərə bilməz. Dünyada heç bir ölkə bizim iradəmizə təsir edə bilməz. Kimə istəyirsən yalvarırsan yalvar. Kimin ayağının altına yıxılırsan yıxıl. Kimin dabanlarını yalırsan yala. Heç kim bizə təsir edə bilməz. Biz haqq yolundayıq. Biz qalib gəlirik. Biz zəfər çalırıq və biz öz torpaqlarımızı geri alacağıq. Ərazi bütövlüyümüzü bərpa edəcəyik. Amma yenə də işğalçıya bəlkə də sonuncu dəfə şans veririk ki, çıxın bizim torpaqlarımızdan. Çıxın, öhdəlik götürün. Danışıqlara qayıdın. Danışıqların formatına qayıdın. Yoxsa Ermənistanın baş naziri özünü nə hesab edir? Bizimlə bu tərzdə danışmaq mı olar? Onun yerini göstərdik biz. Qarabağ Ermənistanla Ermənistandır deməklə Qarabağ Ermənistan heç vaxt olmayacaq. İndi görüm necə deyir Qarabağ Ermənistan. Səsini belə çıxarda bilmir. İndi məcbur olub onların xarici işlər naziri Moskvaya gəlib danışıqlara gəlsin orada desin Qarabağ Ermənistan. Əgər belə bir şey desə, heç bir danışıqlardan söhbət gedə bilməz. Mən də bunu demişəm. Heç kim də bizi məcbur edə bilməz. Deyirdi ki, biz kriminal dırnaq arası Dağlı Qarabağ Respublikasının quldur başçısı ilə danışıqlar aparmalıyıq. Heç vaxt biz buna razı ola bilmərik. Və heç vaxt bu olmayacaq. Ona görə dünən və sıraha gün baş vermiş siyasi müstəvidə hadisələr onu göstərir ki, Ermənistan rəhbərliyi nəhayət başından böyük zərbə alandan sonra dərk etməyə başladı ki, ancaq bizim şərtlərlə o oturub duracaq,
biz ne desek o da olacaktır. Şans veririk ki danışıklar yoluyla, sülh yoluyla torpağımızdan çıksın. Onsuz da biz bu torpaqlara qayıdacağız. Onsuz da biz ərazi bütövlüyümüzü bərpa edəcək. Bütün dünya bunu gördü. O cümlədən Ermənistan bunu gördü. Biz istəyirik ki, qan tökülməsin. Biz istəyirik ki, şəhidlər olmasın. Biz öz torpağımızı istəyirik. Çıxın, gedin bizim torpağımızda. Rədd olun bizim torpağımızda. Gedin öz ölkənizdə yaşayın. Amma bizim torpağımızı biz geri alacağız. Ona görə bu tarixi şansı onlar qaçırmamalıdır. Bugün Moskvada keçiləcək görüş hesab edirəm ki, bir çox şeyləri aydınlıq gətirəcək. Onlar baza prinsiplərini qəbul etməlidirlər. Halbuki Paşinyan demişdi ki, onları o qəbul etmir. Demişdi ki, bir qarış torpaq Azərbaycana verməyəcək. Və nə oldu bəs? Gəl, tut o işğal edilmiş torpaqları. Bəs verməyəcəkdi. Nə oldu verdi? Nə oldu qaçdı? İndi gedirsən, onun bunun dabanını yalaya-yalaya, özünü alçalda-alçalda, öz xalqını alçaldırsan, öz ölkəsini sıfıra bərabər eləmirsən. Verməyəcəkdi bu torpaqları. Kimdir səndən soruşan, verəcəksən, verməyəcək. Gətirdik, gəldik, götürdük. Vəssalam, da götürəcəyik. Nə qədər lazımdır. İstəsək artıqlaması ilə. Necə ki, iyul ayında götürə bilərdik. Və mən bunu demişdim. İyul ayında biz rahatlıqla Ermənistan ərazisində keçə bilərdik. Orada da torpaqları zəbt edə bilərdik. Heç kim bizim qabağımızı tuta bilməzdi. Və bu döyüşlər onu göstərir. Eləmədik bunu, qoymadım mən. Halbuki bizim hərbçilərimiz artıq hazır idi buna. Qoymadım. Çünki siyasi iradə var. Və biz qanunlar çərçivəsində fəaliyyət göstəririk. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur. Amma öz torpağımızı heç kimə verməyəcək. Bəs nə oldu Paşinyan? Deyirdin ki, Dağlıq Qarabağ dırnaq arası respublikası bütün işğal edilmiş torpaqları o cümlədən əhatə edir. Bəs gəl müdafiə elə bunları. Nə qaçırsan Moskvaya? Nə zəngilirsən dünya liderlərinin beynini xarab edirsən? Və kim qaldı ki zəngələməsin? Kim qaldı ki zəhləsini tökməsin? Bir məsləhət verərdim ki, bəlkə bir şamanlara zəngələsin, onlar onu kömək eləsin, ya da ki hansısa uzaq adada yaşayan bir qəbilə başçısına zəng eləsin, onun canını qurtarsın. Daha o anekdot necə deyirlər, personajına çevrilir. Açın, baxın, sosial şəbəkələrə baxın. Laha qoyurlar, ələ salırlar. Anekdotlar qoşurlar. Öz ölkəsini bu qədər rəzil edən bəlkə də dünya miqyasında ikinci adam olmuyor. Nəyə görə? Çünki gəlib başqasının torpağında oturub, o torpaqdan çıxa bilmir. Ona görə mən Azərbaycan xalqına da üzümü tutub deyirəm, biz torpaqlarımızı geri alacaq. Mən xatırlayıram, Dağlı Qarabağda qanunsuz oturan və oradan çıxarılacaq dəstə başçısı özünə dırnaq arası and içmə mərasimi keçirmişdir. Şuşa şəhərində. O vaxt Azərbaycan cəmiyyətində bu böyük rezonans yaratdı. Yəni, çox böyük təsir elədi. Biz bunu təhqir kimi qəbul etdik. Biz hamımız, istisnasız. Və mənə də yadımdadır çağırışlar olmuşdur ki, biz buna imkan verməməliyik, biz oranı bombalamalıyıq, oranı dağıtmalıyıq. Əlbəttə ki, mən buna gedə bilməzdim, çünki bizim müharibəmiz mülki vətəndaşlarla deyil. Ermənistandan fərqli olaraq biz mülki vətəndaşları atəşə tutmuruq. Ancaq biz bunu unutmamışıq. Unutmamışıq. İndi geçsin, baxsın, onun and içdiyi mərasimin keçirilən binaya baxsın. Nə gündədir o? Biz nə vaxt, nəyi edəcəyimizi yaxşı bilirik.
Ona göre bugün de bizim uğurlu əməliyyatımız artık büyük neticelere getirip çıkardı. Ve neyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Azərbaycan xalqı mənə inanır ve mən de bu inama arxalanarak bütün lazımı tədbirleri görürəm, ölkəmizi inamla idarə edirəm, bütün sahələrdə, o cümlədən hərbi quruculuq sahəsində. Bir məsələyə də toxunmaq istəyirəm. Azərbaycan xalqı da bunu dəfələrlə eşidib vasitəçilərdən, demək olar ki, bəzi beynəlxalq təşkilatların rəhbərlərindən ki, bu münaqişənin hərbi həlli yoxdur. Mən isə demişdim ki, mən bu tezislə razı deyiləm və mən haqlı çıxdım, mən. 30 ilə yaxındır ki, danışıqlar aparılır. Bir məsələ yerindən tərpəndi. Bir santimetre torpaq bizə danışıqlar yolu ilə verildi. Agressoru məcbur etdilərmi ki, bizim torpağından çıxsın, BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirsin? Yox. Bəs necə həll olunur bu məsələ indi? Bu hərbi yol deyilmi? Məhz hərbi yolla bu məsələ həll olunur. Hərbi və ondan sonra siyasi. Bu əməliyyat olmasaydı, agressora biz lazımı, necə deyərlər, zərbələr endirməsəydik, onların dərsini verməsəydik, qaçardı mı indi bu Moskvaya danışıqlar aparmaq üçün? Oturacaqdı, özündən razı, deyəcəkdi ki, torpaqları vermirəm. Biz məcbur elədik onları. Biz onları elə günə saldıq ki, indi gizlənməyə deşik axtarırlar, tapa bilmirlər. Oturublar sıçan kimi, ağzına su alıb susurlar. Bəs hanı sənin hikkən? Hanı sənin təkəbbürün? Hanı sənin qəhrəmanlığın dırnaq arası? Qarabağ Ermənistandır. Qarabağ Azərbaycandır. Bunu hamı bilməlidir. O cümlədən bugün Ermənistan başında oturanlar da bilməlidir. Və mən onlara bir də deyirəm, əgər Moskva danışıqlarından sonra yenə də saxtakarlıq edəcəklərsə, özləri peşman olacaq. Biz torpaqlarımızı geri alacaq. Sülh yolu ilə ya da ki, müharibə yolu ilə. Bir mənalı. Biz istəyirik ki, sülh yolu ilə bunu təşkil edək. Sülh yolu ilə bunu alaq. Ermənistana axırıncı şans veririk. Axırıncı şans. Heç kimə ümid bağlamaz. Heç kim onları kömək eləməyəcək. Bizim qabağımızda Ermənistan acizdir. Bizim qabağımızda Ermənistan diz çöküb. Bizim şəhidlərimizin ruhu qarşısında biz onlara diz çöktürmüş. Şəhidlərimizin qanı yerdə qalmayıb. Mən dəfələrlə şəhid ailələrinin nümayəndələri ilə, şəhid valideynləri ilə görüşlərdə demişdim ki, biz onların qisasını alacağıq. O bizim şəhidlərimizin qanı yerdə qalmayacaq və qalmır. Biz qan istəmirik. Biz istəyirik torpaqlarımız verilsin bizə. Status quo deyilən məsələ yoxdur. Qutardı, getdi. Status quo belə olmalıdır, elə olmalıdır. Mən dəyişdirdim status quo-nu. Dəyişdirdim. Bax orada döyüş meydanı. Yoxdur status quo. Təmas xətti. Yoxdur təmas xətti. Yarmış onu. 30 il onlar qururdular bu təmas xətti. Özü də o bölgənin relyefi belədir ki, o təbii istehkamdır. Biz aşağıdan yuxarı gedirik. Öyü də orada beton istehkamlar qurulubdur. 30 il ərzində. Yarıb keçmişik. Azərbaycan əskərinin qabağında heç bir kim heç nə edə bilməz. Və biz bugün o təmas xəttini darmadağın etdik. Yoxdur təmas xətti. İndi yeni təmas xətti deyirlər olacaq. Olmayacaq. Olmayacaq. Biz torpaqlarımızı geri alacağıq. Hansı təmas xəttindən söhbət gedə bilər? Yoxdur bu. Biz dağılır. Biz eləmişik. İradə göstərmişik. Güc göstərmişik. Xalqımızın iradəsinə arxalanmışıq. Və bugün qələbə çalınır. Tarixi qələbə çalır. Bu qələbə Azərbaycan xalqının
elde ettiği gelebeler arasında en parlak gelebedir. Ve gelecekte bu gelebeler devam edecek. Biz torpalarımızı berpa edeceğiz. Arazi bütünlüğümüzü berpa edeceğiz. Düşmanı ondan sonra da kovacağız. Ben bilirim ki Azerbaycan halkı benim bu sözlerimi beğenipdir. Kovacağız onları akıra kadar. Bayrağımız bütün işgal edilmiş torpaqlarda kaldırılacak. Azerbaycan arazi bütünlüğünü berpa edecek. Yaşasın Azerbaycan ordusu, Qarabağ Azerbaycandır.